Sağlam gələcək üçün ilk növbədə körpələrimizin qayğısına qalmalıyıq. Məhz bu missiyanı yerinə yetirmək üçün Sağlam Gələcək Klinikasını yaratdıq. Hər addımımızda bizə əmanət olan körpələri düşünərək, onlar üçün ideal təmizliyi olan mühit, ana və uşaq otağı, sakitləşdirici musiqi fonu və oyun meydançası təşkil etdik. Uşaqların ağ xalat fobiyasını götürmək üçün geyimlərimizi rəngli formalarla əvəz etdik. Mərkəzimizə rəhbəri Nurəngiz Hacıyeva və onun kollektivi ilə birgə hər bir uşağa fərdi yanaşaraq, onların pediatrik, psixonevroloji müayinəsini aparıb, nəticələrini özəl qeydiyyat kitabçasında əks etdirdik. Körpələrimizi xəstəliklərdən qorumaq üçün aparılan peyvəndlərin steril şəraitdə, ağrısız tətbiqinə nail olduq. Dəyərli pasientlərimiz üçün həftənin 2 və 5-ci günləri yalnız sağlam uşaq günü kimi fəaliyyətimizi davam etdiririk. Bizə ümidlə gələn hər bir pasientimizin şəfası Sağlam Gələcək kollektivinin qayəsidir.